Qaradağlı dardadır, bizdən kömək diləyir. Silahsız insanların qışqırığı, fəryadı. Artıq hücum vaxtıdır. Düşmənin caynağından qurtaraq Xocabəndi. Qorxmadan, çəkinmədən yıxıb istehkamları kəsək bərəni bəndi. Xocabənddə quldurlar yuva qurub kök salıb, talıyıb var dövləti. Dayanmadan, durmadan yeriyək düşmən üstə. Bax onda dönəcəklər, hər daşı səngər olan Qaradağlıdan geri. Duyacaqlar bir anda onlara görk olacaq ordumuzun hünəri. İbad silah götürüb keçdi dəstədən önə. Dedi, gəlin dalımca, yaradana and içib, bir an nəfəs dərmərəm, dedi qisas alınca. Atəş açdılar bu dəm düşmənin səngərinə. Dostlar da bir neçəsi, bu dəm başqa cinahdan nərə çətdi plemyot, gürladı topun səsi. Quldurlar püskudeymiş, qurduqları tələlər, doğuşanın məhvi üçün bu dəfə bağışlamaq mümkündür düşmənləri ən böyük səhvi üçün. Baş lazımdır anlasın, Tanrının yazısında doğuşan şirin yemişdi. Buludlardan nəm çəkən əl çatmaz ucalıqlar qartalın məskənidir. İbadın dodağında pıçırladı təbəssüm. Dəyişdi taktikası, dedi qıram, talıyam, kükrədi vulkan kimi damarda coşdu qanı, dostlarından ayrılıb yön aldı dəyirmana, sustursun düşmənləri. Tanısın Ermənistan, İbad kimi yurtsevər, əsl vətənpərvəri. Bir binanın önündə pəncəriyə söykənib, əl attı qumbarıya. Xain, xəbis quldurlar o köhnə dəyirmanda gəlmişdi bir arıya. İşıq saçar güllələr səmada sayrışırdı. Zülmətə nur saçaraq ay bulud arxasında gizlənmişdi elə bil, əlində sönmüş çıraq. Ulduzlar gülə-gülə baxırdı bir-birinə. Dərdsiz sevənlər kimi sanki bulud dalında bəxtəvər görünürdü kəhşaşanın hakimi. Yer göyün vüsalına çatmağa can atsa da eşidilmir fəryadı. Əli ələ çatmayan, göy kişi, yersə qadın, sevməzmi ər övladı? Bulud göyün niskili, yaxud qəlb ağrısıdır. Sızıldısı fırtına, yurdun daşını sevən, vallah nəğmə deyəcək küləy vıyıldısına. İbad, həyal gəmisin buraxıb boş-boşuna, çıxardı qumbaranı, biraz rəli keçib, hədəfi nişan aldı, təyin etdi aranı. Dəyirman talan oldu, külü sovurdu göyə, qopdu hər ay qışqırıq, dığaların naləsi qarışaraq səsküyə kəsildi qırıq-qırıq. Sanki bir himə bəndmiş, kəsildi güllə səsi. Sustu zaman, sustu an. Hədəfə tuş gəlməmiş, İbad geriyə döndü, dayanmadan, durmadan. Elə bu an ordumuz Xocabəndə tələsdi. Zülməti yara-yara Tanrının pənahında bir əskərin qüdrəti dərs oldu dığalara. Yayılan acı xəbər sarsıtdı düşmənləri. Hər kəs dedi, qana qan, İbadın nərəsindən xofa düşən quldurlar çıxdı Qaradağlıdan. Plan baş tutdu o gün, içki verdi dığalar. Saya hesaba gəlməz, bu dəhşətli qırğından uzun illər keçsə də yaddaşlardan silinməz. Bir tarix salnaməsi yazdı İbad o gecə. Zamanın hər daşına tarixləşdi, çevrildi, tarixləri yaşadan zamanın sir daşına. Evə döndü o başdan, atanın qarşısında sanki müqəssir idi. Partlatdığı dəyirman illərin nişanəsi, ocaq idi, pir idi. Necə desin, ay ata, pirini partlatmışam, gələk bağışda məni. Necə desin, ay ata, başqa çarəm qalmadı məhv etmək üçün düşməni. Necə desin, ay ata, daşın ruhuna hopan ruhumun aynasıdır. Necə desin,
Ay ata ruhum tülsüz ayna tək daşların libasıdır. Ata duydu oğlunu, anlamağa çalışdı. Göz yaşları içində bildi ki, çarə yoxmuş. Yolun iki başı var. Oğlu qalıb seçimdə. Tanrı köməyin olsun. Atana oxşamısan. Atan kimi mərd, mətin. Kişi ona deyərəm, qorusun hər bir zaman qeyrətini millətin. Deyib bağrına bastı. Üzünə üz söykədi, qəhərləndi qürurdan. Həsrət durnalar kimi sarıldı bir-birinə iki ürək, iki can.